Hər vaxtınız xeyir olsun. Bugün çox ləzzətli kofeli peçenli resepti paylaşacağım. Öncə qaba 5 xörək qaşığı şəkər tozu əlavə edirəm. 200 qram otaq temperaturasında olan kərə yağı, 2 ədəd yumurta, 1 stəkan xama əlavə edirəm. Bütün ərzaqlar otaq istisindədir. 1 paket qabartma tozu, 1 paket vanilin. Bunları biraz qarışdırıram. Üzərinə 4 stəkan un əlavə edib xəmiri yoğururam. Xəmir biraz yumuşaq, ələ yapışan xəmir olmalıdır. Bərk xəmir olsa yaxşı peçeniyə alınmır. Xəmiri yoğurub 10 dəqiqə dinləndirdikdən sonra əlim inci boyda xəmirdən alıb kündələri edirəm. Kündələri yağlı kağız sərdiyim soba listinə düzürəm. Öncədən istidilmiş 180 dərəcəli sobada 15-20 dəqiqə bişirirəm. Peçeniyələr bişdi hazırdır. Bir tərəfə qoyub peçeniyanın şirəsini hazırlayıram. Qaba 1 stəkan şəkər tozu əlavə edirəm. 4 xörək qaşığı kofe əlavə edirəm. Üzərinə 1 stəkan qaynanmış qaynar su əlavə edirəm. Şəkər tozu kofe əriyənə qədər qarışdırıram. Peçeniyələrdən şərbəti əlavə edirəm. 1-2 dəqiqə şərbətin içərisində saxlayıram ki, tam şərbətini canına çəksin. Qeyd edim ki, peçeniyələr də tam soymayıb, istidilər. Şərbətdən alıb, üzərinə kakao soğantısı ilə örtürəm. Bu cür qalan peçeniyələri də hazırlayıram. Artıq peçeniyələr hazırdır. Bu reseplə 36 ədəd peçeniyə alındı. Çox ləzzətli bir peçeniyə olur. Kakaosun, kofenin dadı çox ləzzət qatır peçeniyəyə. Bəyəndiyisəniz siz də hazırlayın. Hazırlayacaq olanlara öncədən müş olsun. Videomu bəyənib kanalıma dəstək olmağı unutmayın. Sağ olun.